بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. أعز المسلمونlar، qardaşlarımızın çox sayılı bir sualına cavab verəcəm. Güman edirəm ki, bu sualın cavabı hər bir müsəlmanın üçün maraqlı olacaq. O da bildiyiniz kimi Ərafa günü bu il şənbə gününə düşür. Sual verirlər ki, şənbə günü Ərafa gününün orucunu tutmaq olarmı? Şənbə günü ayrıca bir gün Ərafa orucunu tutmaq olarmı? Sualın cavabını verməmişdən əvvəl qeyd edək ki, Ərafa gününün orucunu tutmaq müstəhəb əməllərdəndir. Yəni, vacib deyil. Savab qazandıran əməllərdəndir. Bir ilin günahlarını silən əməllərdəndir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bu orucu hər il tutardı. Lakin həcc ziyarətində, ziyarət əsnasında olarkən Ərafa günü oruc tutmur. Bu da dəlildir ki, bu oruc müstəhəb oruclardandır. İndi gəlin sualın cavabını verək. Bu xüsusda İslam alimləri 3 rəyə bölünüblər. 3 rəy. Birincisi qadağadır. Bu da Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin hədisinə əsaslanır. Hədisdə Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki: "Lə təsumu yevməs-səbt illə fi məfturid əleykum." Şənbə günü oruç tutmayın. Yalnız fərz, yəni vacib buyurulan oruclardan başqa. Demək, bu hədis səhih hədisdir. 4 səhabədən rəvayət edilib və bir çox mühəddislər bunu öz kitablarında nəql edib. Əbu Davud, Tirmizi, Nəsai, İbn Macə, Əhməd, Darimi, Həkim, Təhavi, İbn Xüzeymə, Təbarani, Bəğavi, Diyal Maqdisi və digərləri, rahiməhumullah. Həmçinin bu hədisin səhih olduğunu deyən Şeyx Albani, Arnavud və digərləri, rahiməhumullah. Xülasa budur ki, bu səhih hədisə əsaslanaraq bir qisim alimlər şənbə günü ayrıca oruç tutmağın qadağan olduğunu deyirlər və şənbə günü olan oruc Ərafa gününə təsadüf edərsə, yaxud Aşura gününə təsadüf edərsə, yaxud hər ayın 3 gününə təsadüf edərsə, 13, 14, 15, yəni bid günlərinə, həmin gün oruç tutmaq qadağandır. Bu, birinci rəydir. Və əgər kimsə desə ki, istisnalar var, yəni Ərafa günü istisnadır, Aşura günü istisnadır və s. onu deyənlərə sual veririk ki, axı, Rasulullah sallallahu aleyhi ve sellem hədistə bu günü qadağan edəndə və deyəndə ki, yalnız fərz orucundan başqa digər o müstəhəb orucları istisna eləmədi. Ərafa, Aşura, 3 gün olan orucları istisna eləmədi. Və bu da o deməkdir ki, bu yalnız fərz orucları üçün istisnadır. Yəni, məsələn, Ramazanda şənbə günü də oruc tuturuq. Ramazandan qalan qəzanı əgər oruclarını tutsaq, şənbə gününə təsadüf etsə, onu da tutmaq icazəlidir. Kəffarə orucu əgər şənbə gününə təsadüf etsə, onu da tutmaq icazəlidir. Nəzir deyibsə ki, filan günlərdə oruc tutacam və o da gəlib şənbə gününə düşürsə, onu da tutmaq icazəlidir. Çünki bunlar hamısı fərz olan oruclardır. Vacib olan oruclardır. Bundan əlavə olan müstəhəb oruclar əgər şənbə gününə təsadüf edərsə, həmin orucları tutmaq qadağandır. Və bu rəydə olan alimlər sual verirlər. Deyirlər ki, adam müstəhəb oruc tutur 1-ci, 4-cü günlər. Və bunun da nə dərəcədə böyük savab olduğunu bilirsiniz. Əgər o 1-ci, 4-cü gün tutulan oruclar bayram gününə təsadüf edərsə, ya Ramazan bayramına, ya Qurban bayramına, həmin gün oruc tutacaqsınızmı? Əlbəttə ki, yox, çünki Peyğəmbər sallallahu aleyhi və sələm həmin gün oruç tutmağa qadağan edib.
bayram günü oruç tutmaq qadağandır. Və əgər bayram gününə hər hansı bir fəziləti olan nafilə orucu təsadüf edirsə, o nafilə orucunu tərk edirsən. Qadağaya görə və bu da fiqhi qaydada öz təsdiqini tapıb. Alimlər, fəqihlər qayda qoyub. İzə təarədəl mubih məl məhzur, quddiməl məhzur aləl ibəhə. Əgər nafilə əməllə, qadağan olunan əməl qarşı-qarşıya qalırsa, hansını tərk eləməlisən? Nafiləni. Mubah olanı, müstəhəb olanı tərk edirsən və qadağa olana əməl edirsən. Qadağan edilənə əməl edirsən. Bu birinci rəydir. İkinci rəy, Hənəfilər, Şafillər, Həmbəllər, yəni bu məzhəbdən olan bir qisim alimlər rəyidir. Bu da bu alimlər rəyi belədir ki, həmin gün oruç tutmaq məkruhdur. O qadağa hədislərinə əsasən. Lakin əgər o gündən əvvəlki günü yaxud sonrakı günü oruç tutmaq istəsə adam tuta bilər. Yəni, 4-cü və 5-ci günü, 5-ci və 6-cı günü, yaxud 5-ci, 6-cı və ya 6-cı bazar günü oruç tutmaq icazəlidir. Təbii ki, Ərafa gününün orucunun buna aid bundan əvvəlki günü aid etmək olar. Ərafa günündən sonrakı günü aid etmək olmaz, çünki sonrakı gün bayram günüdür. Yəni, Ərafa və sonrakı günü tutmaq icazəli deyil, çünki sonrakı gün bayram günüdür, bayram günü oruç tutmaq olmaz. Amma əvvəlki gündən, yəni Ərafadan əvvəlki günü, 5-ci gün, sonra da 6-cı gün, şənbə gününə təsadüf edir Ərafa. 5-6 orucunu tutmaq icazəlidir. Bu alimlərin rəyinə görə icazəlidir. Bunlara da dəlilləri nədir? 1. İmam Buxarinin rahimahullahın səhihində rəvayət edilən hədisdə Cüveyriyə, Peyğəmbər sallallahu aleyhi ve sellemin zövcəsi Cüveyriyə radiyallahu anhə cümə günü oruc tutur. Və Rasulullah sallallahu aleyhi ve sellem gəlir, ondan soruşur. Dünən oruc tutmusan mı? Deyir, xeyr. Deyir, bəs sabah oruc tutacaqsan mı? Deyir, xeyr. Deyir, elə isə orucunu aç. Yəni, ayrıca cümə gününü oruc tutmaq, xüsusiləşdirmək icazəli deyil. Amma, əgər Cüveyriyə desə ki, bəli, tutmuşam, Peyğəmbər s.ə.v. deyərdi ki, davam elə. Yaxud sabah tutacaqsansa, deyərdi, davam elə. Deməli, ya öncə tutmaq, ya da sonrakı günü oruc tutmaqla cümə gününü tutmaq icazəlidir. Bu hədis dəlildir ki, əgər cümə günü və ondan sonraki şənbə günü oruc tutmaq icazəlidirsə, 2 gün dalbadal. Deməli, şənbə gününü cümə günü ilə bərabər oruc tutmaq icazəlidir. Bunların birinci dəlilidir. İkinci, yenə Buxarinin səhihindədir bu rəvayət. Ayşə radiyallahu anh deyir ki, Rasulullah sallallahu aleyhi ve sellem ay ərzində o qədər oruc tutardı ki, biz elə bilərdik ki, o heç orucu tərk eləməyəcək. Yəni, ayın çox hissəsini oruc tutardı və o çox hissəsindən müəyyən günləri də şənbə gününə təsadüf edirdi. Ardıcı olaraq şənbə gününü də oruc tuturdu. Həmçinin Əbu Hüreyrə radiyallahu anh rəvayət etdiyi hədis Buxaridə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizdən heç biriniz cümə gününü ayrıca oruc tutmasın. Yalnız ondan əvvəlki və ya sonrakı günlə bərabər oruc tuta bilər. Yəni cümə və şənbə. Yəni bu da dəlildir. Həmçinin Ümmü Sələmə radiyallahu anhə rəvayət etdiyi hədis, bunu da İbn Hibban, İbn Xüzeymə, Hakim və digərləri rəvayət edib. Peyğəmbər sallallahu aleyhi ve sellemin şənbə və bazar günü oruc tutduğunu xəbər verib. Bu da dəlildir ki, şənbə günü və ondan sonrakı günü ardıcı olaraq oruc tutmaq icazəlidir. Bu rəy də çox qüvvətli rəydir. Çox qüvvətli rəydir. Və nəhayət üçüncü rəy İmam Malik, Zuhri, İbn Teymiyyə, İbn Qeyyim və digərləri. Onların rəyi deyir ki, xüsusi olaraq şənbə gününü oruc tutmaq icazəlidir. Və şənbə gününün qadağan olunması barədə rəvayət edilmiş hədis ya zəifdir, ya da mənsuxdur. Yəni, hökmü nəsx edilib. Bu rəy, bu üç rəyin arasında olan ən zəif rəydir. Və əvvəlki iki rəy çox qüvvətli rəylərdir. Odur ki, biz
bu iki rəydən birinə əməl edən kimsələrdən birinin digərini qınamasını bəyənilməyən əməllərdən hesab edirik. Yəni, kimsə birinci rəyi götürərək şənbə günü ümumiyyətlə oruç tutmur, nə əvvəlki gündən bərabər, nə sonraki gündən bərabər, bu onların iştihadıdır, yəni onların qəbul etdiyi rəydir, bu da sələf alimlərinin rəyidir. Ona görə biz onları qınamırıq. Həmsinin bu biri rəyi götürüb, həm cümə, şənbə ya da şənbə bazar oruç tutanları qınamırıq, çünki onlar da hədisə əsaslanır. O hədislə əməl edirlər. Lakin, qardaşlar sual verəndə bir çoxları mənim şəxsən qənaətimi, mənim fikrimi bilmək istəyirdilər. Onu da mən açıq aydın bildirirəm ki, mən birinci rəyi dəstəkləyənlərdənim. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləmdən açıq aydın qadağa gəlibsə və hədis alimləri bu hədisin səhih olduğunu deyirsə, Peyğəmbər sallallahu əleyhi və səlləm hədisinə riayət edirəm. Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisinə riayət edib, hər hansı bir qadağaya əməl etməklə, müstəhəbi tərk etməklə mən heç bir şey itirmirəm. Lakin, bilmədən Peyğəmbər sallallahu əleyhi və səlləmin əmrinə müxalif çıxsam, əmrinə əməl eləməsəm, sünnəyə zid hərəkət etmiş olsam, qorxuram ki, qiyamət günü buna görə cavab verim. Və əgər böyük alimlər həmin bu hədisə əməl ediblərsə, biz də həmçinin o mühəddislərin, o alimlərin iştihadı ilə kifayətlənərək, Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisinə əməl edərək, o günü oruç tutmuruq. Şənbə gününə təsadüf etdiyin üçün. Sonda hamımızın adından Allaha dua edirəm ki, Allahümme ərinəl həqqə həqqən varzuq nətibə və ərinəl batilə batilən varzuq nəçtinəbə. Allahım haqqı haqq olaraq bizə göstər və bizi haqq yola yönəld. Həmsinin batili batil olaraq bizə göstər və bizi ondan uzaq elə. Subhanak Allahumma və bihamdik. Əşhədu ən la ilə illə ənd. Əstəğfiruka və atubu iləyik.